Bakı-Qazax yolunda avtomobil aşırıb, 2 nəfər ölüb və 3 nəfər xəsarət alıb. Hacıqabul-Kürdəmir rayonlarının sərhətində baş vermiş yol qəzasında daha bir nəfər dünyasını dəyişib. Hadisə Bakı-Qazax magistralının Hacıqabul-Kürdəmir rayonlarının sərhətində qeyd olunub. Toyota markalı 90-A047 qeydiyyat nişanlı avtomobilin aşması nəticəsində Bakı şəhər sakini 2007-ci il təvəllüdlü Hüseynov Ayxan Tahiroğlu hadisə yerində dünyasını dəyişib. Onun atası 1983-cü il təvəllüdlü Hüseynov Tahir Səbuhi oğlu və daha 3 nəfər xəsarət alıb. Yaralılar Kürdəmir xəstəxanasına yerləşdirilib. Xəstəxanaya yerləşdirilən yaralılardan biri 1983-cü il təvəllüdlü Mətləb Yusifovunda həyatını xilas etmək mümkün olmayıb. Avtomobildə olanların hamısı bir ailənin üzvləridir. Faktla bağlı araşdırma aparılır.